izleyicilerim, sizi Kürdəxanadan salamlayıram. Bugün sizə Kürdəxanada məktəbə yaxın, poliklinikaya yaxın, tam mərkəzdə, mərkəzi kanalizasiya olan yerdə, 2 sot torpağın içində yerləşən, 3 otaqlı, yaşayışlı, təcili satılan bu evi sizə təqdim edirəm əzizlərim. Bu qonaq otağıdı gördüyünüz kimi. Bu ailə otağıdır. Bu yenə bir otaqdır. Əziz izləyicilərim, evi bura düz otaqlar içəcədir, amma evi yəni otaqlara addiyen eləməyə imkan yeri var. Yəni bu otaq olduğu kimi qalır. Bak bu zalar qonaq otağında, bak bu pəncərənin yanına bir dənə bax, zəhmət olsun çəkir onu. Baba buradan, baba buradan. Qapı qoyub, aranı bağlayıb, otaqları addiyen eləmək olar ki, yəni bir-birinin üstə otaqlara keçilməyə. Bura mətbəx. Bura evin giriş hissəsidir. Burada isə sanuzel. Əzizlərim, evin arxasında baba belə biraz xudmani belə bir həyəti də var. Oturub durmağa baba belə həyəti var. Evin qiyməti 35 min manatdır. Sənəti bələdiyyə. Real alıcı ilə razılaşma evi yaz tərəfində olacaq. Hər kim alarsa Allah verini versin.